Bir ay yaxındır ki, gündəmdə olan məsələlərdən birisi də Azərbaycan Yazıçılar Birliyinin üzvü olan yazıçılar, şairlərdir ki, onlar 5 ildən artıqdır. Bir çoxu Yazıçılar Birliyinin üzvü olmasına baxmayaraq üzvlük haqqı ödəməlidirlər, ödəmirlər. Bu da böyük müzakirəyə səbəb olub. Artıq Yazıçılar Birliyinin rəhbəri Anar müəllim belə öz münasibətini bildirib, reaksiya verib ki, fevralın 1-dən kimlər ki 5 ildən artıqdır üzvlük haqqını ödəmir, onlar yəni Yazıçılar Birliyi üzvlüyündən xaric ediləcək. Hamı narahat olub. Xəyal Rza, Azərbaycan Yazıçılar Birliyinin mətbuat xidmətinin rəhbəri Xəyal Rza danışıb müsavat.com-a ki, nələr baş verir Yazıçılar İttifaqında. O yazıçıların üzvlük haqqı ilə bağlı danışarkən qeyd edib ki, birlikdən xaric olunma xəbərdarlığından sonra bəzi yazıçılar ödənişlərini həyata keçiriblər. Mənim əlimdə tam statistika yoxdur, amma ödənişlər artıq başlayıb. Biz üzvlərimizi məsuliyyətsizlikdə günahlandırmırıq. Onlardan bəziləri müəyyən səbəblərdən ödəniş etməyi, bəziləri isə sadəcə unutmuşdu. Bu günlərdə bir çox yazıçı gəlir və ödənişlərini həyata keçirirlər. Anar Xəyal Rza qeyd edibdi. Fevralın 1-nədək müddət var. Ondan sonra konkret qərar veriləcək. Siyahıda tanınmış imzalar da mövcuddur. İl ərzində 15 manat heç kim üçün çətinlik yaratmamalıdır. Eyni zamanda bu insanlar könüllü olaraq Azərbaycan Yazıçılar İttifaqına, birliyinə üzv olublar və buna görə də birliyin nizamnaməsinə uyğun hərəkət etməlidirlər. Mənim üçün maraqlıdır. Mənim canım, ciyərim, dostum Elza Seyidcihan da Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Elza, mütləq ödəniş et, unutma, yadıva salıram. Sonra sən də müzakirəyə çıxararlar. Mən inanıram ki, Elza belə məsuliyyətsiz olmaz. Artıq o üzvlük haqqını ödəyib.